Bakı Zooparkındakı yeni sakindən söz açmaq istəyirəm. Bu, ağvaq quşudur. Onu bugünlərdə heyvanat parkına bağışlayıblar. Özü də yaralı şəkildə. Əməkdaşımız Nərgiz Tahirova zooparka baş çəkib və yeni sakinlə yaxından tanış olub. Bakı Zooparkına bir neçə gün öncə vətəndaş tərəfindən nadir, iri ağvaq quşu gətirilib. Zooparkın direktoru Azər Hüseynovun sözlərinə görə vətəndaş şəhərdə qanadı qırılmış iri ağvaq quşunu görüb və onu Bakı Zooparkına gətirməyə qərar alıb. Onun sözlərinə görə bu vaxta kimi zooparkda bu quş növü olmayıb. Bu yenilikdir. Hal-hazırda quşun vəziyyəti normaldır. Bakı sakini çox gözəl, yaxşı insandır, görünür. Heyvanlara yaxşı münasibəti var ki, öz maşınına və yaxud taksi vasitəsilə yardımına deyil, gəldi və onu bizim zooloji parkımıza təqdim etdi. Artıq 3 gündür, yəni mütəxəssislərimiz tərəfindən onu məcburən yetişdirilir. Yəni görünürdü, yemlənmədə evdə saxlanılan üçün problemlər olubdu. Yəni düzgün yemlənmə prosesi aparılmayıbdı. İndi biz ona balıq, hətta quş əti də büyünləri ona vermişik. İri ağvaq mülayim isti və tropik enliklərdə Avropa, Asiya, Şimal və Cənub Amerika, Afrika, Avstraliya və Yeni Zelandiyada yayılıb. Bu quşlar müxtəlif su anbarları boyunca yaşayır. Zooparkın direktoru ehtimal edir ki, ağvaqlar ola bilsin Xəzər dənizinin sahillərində də yaşayır. Azərbaycana haradan və necə gəlməsi isə məlum deyil. Quşun yaşının nə qədər olduğu da bilinmir. Bu quşların, yəni zooloji parklar yox təbiətdə, yəqin ki, bunlar 10-15 il müddətinə yaşayırlar. Yəqin ki, hesab edirik ki, yəni sağalsa, yəni bu bizim həkimlərin, mütəxəssislərin sayəsində hesab edirik zooparkımızda yaşayacaqdır. Hazırda zoopark işçiləri bu egzotik quşun səhhətini düzəltməyə çalışırlar. Quşun səhhəti tam normallaşacağı təqdirdə onu zooparka gələn insanlara da nümayiş etdirəcəklər.